Xoş gördük dəyərli izləyicilər. TikTokla bağlı mühüm bir xəbəri diqqətinizə çatdırmaq istəyirəm. Mən hesab edirəm ki, bilirəm ki, bizim TikTok istifadəçilərinin çoxu bu məsələyə görə böyük əziyyətlər çəkirdi. Kimlərəsə müraciət edirlər və o müəyyən işbazlar bunun vasitəsilə küllü miqdarda pul qazanırlar. Söhbət TikToka sizin balansınıza oturan, yəni hədiyyələr vasitəsilə atılandan sonra oturan pulların çıxarılmasından gedirdi. Bilirsiniz ki, bunlar birbaşa Azərbaycanda deməli kartlara, Azərbaycana məxsus olan kartlara köçmürdü. Onu ya Payoneer-lə, WebMoney-lə və yaxud da PayPal-la köçürdürdülər ora, oradan kartlara köçürdülər və ya başqa üsulla bunu müəyyən adamlar bacarırdı və pul müqabilində edirdi. Yəni sənin orada olan balansı o müəyyən məbləğdə pul alıb onu sənə köçürdürdülər, özləri də oradan pul qazanırlar. Bu gündən etibarən tam məsuliyyəti ilə deyirəm, yəni onu yoxlaya bilərsiniz. Siz birbaşa bizim özümüzün banklarına məxsus olan kapitala, digərlərinə, demək dollar kredit kartları ilə, dollarla olan kartlara yəni əldə edirsiniz, gedirsiniz bankdan alırsınız və onu həmin öz akkauntunuza əlavə edirsiniz. Orada birbaşa bankda olan pulu birbaşa 2 saniyə içində köçürürsünüz deməli öz kartınıza. Düzdür, orada limitlər ola bilər. İndi o hər yerə baxır ki, o aktivliyinə görə müəyyən limit qoyulur. 100 dollar, elə adam var 250 dollar gündə pul çıxara bilər, elə adam var 1000 dollar kimi pul çıxara bilər. Yəni bunu çox asan yolla həll edə bilərsiniz. Çox adam bunu sizə demir, amma tam məsuliyyəti ilə biz dostlarımızın yanında bu məsələni 2 dəqiqənin içində həll elədik, çox asan da işləyir. Yəni sınayın baxarsınız. Təşəkkür edirəm.